Trenddən brendə gedən yol part 10. Salam, hər vaxtınız xeyir olsun dəyərli müştərilər. Sizlərlə bu günləri Fırtına modelin 4 ədəd fərqli rəngdə və fərqli mətbə boyası ilə hazırlanma prosesini çəkib sizlərlə paylaşırıq. Siz də öz növbənizdə videoya baxaraq hansı rəngi seçib, hansı rəngi bəyəndiyinizi və yaxud da sifariş verərkən sizə kömək olacağını düşünərək videonu sizlə bölüşürük. Videoda da gördüyünüz kimi artıq birinci tünd rəngdə olan hazırdır burada. Bu digərlərinə nisbətən tündür. Bu rəngin adı belə deyək, venge deyirik biz buna. İndi burada lakız adı dəyməyib deyə tam olaraq aydın görsənmir, qara görsənir. Əslində içərisində korичневый xəttlər də var. Xatırladım ki, məhsullarımız 18 mm qalınlığında MDF materialdan hazırlanır. Astar boya lak prosesindən keçir. Məhsulun hər bir hissəsi görünən-görünməyən altı üstü astarlanır, boyalanır, laklanır. Məhsullar bir-birinə həm kley, həm də şurup vasitəsilə bərkidilir. Şurup bağlandıqdan sonra həmin o şurupun izləri şpaklyovka vasitəsilə bağlanır deyə burada şurupun bağlandığı yerlər artıq görsənmir. Və gördüyünüz kimi ikinci modeldə artıq rəngləndi. Bu isə üçüncü modeldir. Bu natural ceviz deyirik biz buna. Biraz açıqdır, biraz deyəndə daha çox açıqdır. Digər isə venge və vengedən sonra ceviz və açıq ceviz. Burada artıq rənglər demək olar ki, bir-birindən nə qədər fərqlənir görsənir. Və bu isə sonuncudur. Sonuncu modelimiz isə biraz onlardan daha bir fərqli tondadır. Təbii ki, bunun hər birisi müştərinin istəyinə uyğun belə rənglənib. Sadəcə olaraq 4 ədəd eyni vaxtda düşdüyü üçün sizlərlə bölüşmək istədik ki, siz də görəsiniz və hansı modeli, hansı rəngi bəyəndiyinizi başqa vaxt sifariş verən vaxtı seçə biləsiniz. Və burada isə gördüyünüz kimi artıq hazırdır. Laklanıb, müştəriyə hazır vəziyyətdədir. Bundan sonra keçəcək quruma prosesinə. Quruma prosesindən sonra müştərilərə çatdırılacaq. Siz də əgər belə səliqəli, belə tonlarda, istədiyiniz rəngdə məhsul sifariş vermək istəyirsinizsə, WhatsApp nömrəmiz qeyd olunub. Instagram direktimizə də yaza bilərsiniz. İstədiyiniz rəngdə, istədiyiniz ölçüdə. Bu standart ölçülərdir. Təbii ki, siz standartdan kənar ölçüdə də sifariş verə bilərsiniz. Sizin sifarişinizə uyğun hazırlanır. 5-7 gün ərzində mat lakla quruyur, təhvil verilir. Parlaq, super parlaq lakla isə 7, 10, 10-15 gün ərzində məhsul təhvil verilir. Hər birinizə təşəkkür edirik, minnətdarıq.